Deməli, hələ bizə rəsmi müraciət yoxdur. İskəndər bəyin öz müsahibəsindən eşitdim ki, o Arif bəyə deyib, Arif bəy də gəlməyəcəyini deyibdir. Bugün divanın toplantısı olacaq. Əgər rəsmi müraciət olacaqsa, yəqin onu müzakirə edəcək. Böyük əminliklə deyirəm, biz ora qatılmayacaq. Əlbəttə, müxalifətçi eləmək, mübarizə üsullarını seçmək hər kəsin öz işidir. Mən həmin adamlara uğur diləyirəm. Amma şəxsən mənim də müxalifət haqqında, mübarizə haqqında fərqli düşüncələrim var. Çünki orada müraciət edilən şəxslərin bir çoxu açıq aydın, yəni cəmiyyət üçün artıq kimliyi bəlli olan adamlardır. Onlardan müxalifətçi düzəltmək də mümkündür. Hətta indən belə reabilitasiya şansları qalmamış adamlar da var. Ona görə mən Müsavat Partiyasının orada iştirakını düşünmürəm. Böyük ehtimalla da belə olacaq. Bir daha təkrar edirəm ki, İskəndər bəy özü də dedi ki, Arif bəy deyib ki, orada olmayacaq. Əlbəttə, oradakıların hamısını mən düşünmürəm. Orada kifayət qədər normal, əqidəli insanlar var, mübariz insanlar var. Amma o 36 nəfərin siyasi ilə tanış olmuşam. Heç şükür mən onu bir məqbul saya bilmərəm. Mümkün deyil. Yəni, belə deyək, o iştirak eləyənlər, əgər bu birliyə birlik yarada bilsələr, ölkədə siyasi situasiya dəyişə biləcəkmi? Yox, qətiyyən. Realist olmaq lazım, bilirsiniz. Ad qoymaqla, məsələn, Jiqulinin üstə gətirib BMW emblemi yapışdırmaqla o BMW olmur ki. Söhbət güclərdən gedirsə də, gücü olan partiyalar birləşməlidir. Bizim onsuz da gücümüz çox zəifdir. Yəni, iqtidarla mübarizə müstəvisində öndə olan partiyaların da gücü çox zəifdir. Əgər gücümüz çox olsaydı, biz 25 ildir müxalifətdə olmazdıq. Söhbət indiki halda Müsavat Partiyasından Xalq Cəbhəsindən gedir.